Jale Qurbanlı bu il ikinci sinifə gedəcək. O yeni dərs ilinə tam hazırdır. Deyir, dərslərinin başlamasını səbirsizliklə gözləyir. Birinci sinif mənim üçün çox maraqlı keçdi. Ona görə də ikinci sinifə çox böyük həvəslə hazırlaşmışam. Müəlliməm və sinif yoldaşlarım üçün çox darıxmışam. Bu il Jalə kimi yüz minlərlə şagird sabahdan yenidən məktəblərə üz tutacaq. Yeni tədris ilində ölkə üzrə 164.033 şagird birinci sinifə gedəcək. Onların 43.397-si Bakının payına düşür. Ölkə üzrə 4.472 ümumi təhsil müəssisəsində təhsil alacaq şagirdlərin ümumi sayı 1.415.242 nəfərdir. Yeni tədris ilində 29 yeni məktəb istifadəyə veriləcək. Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyində olan məktəblərdə yeni tədris ilində 354.573 nəfər şagird təhsil alacaq. 17 məktəbdə əsaslı, 384 məktəbdə cari təmir işləri aparılıb. 10 təhsil müəssisəsinin tikintisi isə davam edir. Yeni tədris ilində Təhsil Nazirliyinin əsaslı tikinti və təchizat idarəsinin sifarişi ilə 2 internat məktəbi əsaslı təmir olunub. Cəbhə bölgəsində yerləşən məktəblərdə yeni tədris ilinə xüsusi hazırlaşıblar. Ağdamda məktəblərin təhlükəsiz şəraitdə təhsil almaları üçün bütün imkanlar yaradılıb. Aprel döyüşləri zamanı ciddi ziyan dəyən təhsil ocağı da yeni tədris ilinə hazırdır. Bu ildə 2016-2017-ci tədris ilinə Ağdam təhsil məktəbləri ümumilikdə 104 məktəb olmaqla tam hazırdır. Təmas səddində xüsusilə 2-5 aprel və 27-28 aprel tarixlərində erməni artilleriyasının atəşinə məruz qalmış məktəblərimizdə də tam şərait yaradılmışdır. 2 aprel 2016-cı tarixdə saat 16 radələrində erməni hərbi birləşmələrinin atəşi nəticəsində bizim təmas səddində yerləşən 1-ci Sarıcağ kənd orta məktəbinin bir korpusu tamamilə dağılmışdır. Həmin məktəb tamamilə bərpa olunub, hazırda məktəb tam təhsilə hazırdır. Aprel döyüşləri zamanı Tərtərdə yerləşən məktəblərə də ciddi ziyan dəyib. Erməni artilleriyasının vurduğu ziyanın həcmi və miqyası böyük olduğundan bu məktəblərin heç də hamısı yeni tədris ilində şagirdlərin ixtiyarına verilməyəcək. Ermənilərin Tərtər rayonuna artilleriya zərbələri nəticəsində rayonun Qapanlı, Qaraqacı, Səhləbad, Şıxaq 1-2 sayılı, şəhər məktəbləri 1-2-5-6 3 nömrəli yerləşdiyi ərazilərə, Seydimli, Hacıqərvənd məktəblərinin ərazilərinə düşən düşmən mərmiləri nəticəsində məktəblərimizə ciddi ziyan dəymişdir. Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi komissiya tərəfindən həmin məktəblərə dəyən zərər müəyyənləşdirilmiş, həmin zərərin aradan qaldırılması üçün müvafiq tapşırıq verilmişdir. Həmin məktəblərin bərpa olunacağı planlaşdırılmışdır. Lakin 2015-2016-cı tədris ili başa çatdıqdan sonra adları çəkilən məktəblərdə əsaslı təmir işləri aparılmamışdır. Yalnız rayonun Qaradağlı, Seydimli məktəblərində əsaslı təmir işləri yekunlaşmaq üzrədir. Lakin deməli Qaraqacı kənd tam orta məktəbinə düşən mərmi nəticəsində məktəbin bütün şüşələri tamamilə məhv edilmişdir. Yerli imkanlar hesabına məktəbin birinci mərtəbəsində olan şüşələr bərpa edilmiş, yerinə salınmış, lakin ikinci mərtəbədə şüşələnməsinə ehtiyac vardır. Beləliklə, sabah Azərbaycanda bilik günüdür. Jale kimi yüz minlərlə məktəbli yeni tədris ilinin ilk dərs zəngini səbirsizliklə gözləyir. Gülnar Əzizova, Elvin Hacəliyev, CBC.